Lerikdə uçqun zamanı bağlı yol açmaq mümkün olmayıb. Lerik rayon Fövqəladə Hallar Komissiyasının sədri Habil Məlikovun verdiyi məlumata görə, rayonun Çayrut kəndində dağ uçqunu zamanı iri qaya parçaları yola dağılıb və kənd yolunu bağlayıb. Əraziyə ağır texnikalar cəlb olunsa da, texnikaların qaya parçalarını yoldan təmizləməyə gücü çatmayıb. Aidiyyət orqanlara məlumat verilib. Qaya parçalarını yoldan təmizləmək üçün əraziyə xüsusi ağır texnikaların gətirilməsi üçün müraciət olunub. Qeyd edək ki, bu gün Lerik rayonunun Çayrut kəndi ərazisində baş verən dağ uçqunun nəticəsində Çayrut kəndinin yolu bağlanıb.